uşaqlar. Dərsimizə başlayırıq. Bugünkü dərsimiz baş üzüvlərdir. Bildiyiniz kimi, cümlə bitmiş bir fikri əmələ gətirir. Cümlə söz və ya söz birləşmələrindən əmələ gəlir. Cümləni əmələ gətirən sözlər cümlə üzüvləri adlanır. Cümlə üzüvləri iki yerə ayrılır. Baş üzüvlər və ikinci dərəcəli üzüvlər. Bu gün biz baş üzvlər olan mübtəda və xəbər haqqında məlumat əldə edəcəyik. Mübtəda. Cümlənin baş üzvləri mübtəda və xəbər adlanır. Mübtəda cümlədə haqqında danışılan şəxs, şahsı, əşyanı bildirən baş üzvdür. Deməli mübtəda cümlədə haqqında danışılan şəxsi, əşyanı bildirən baş üzvdür. Mübtəda da kim, nə, hara suallarına cavab verir. Yəni ismin adlıq halının suallarına cavab verir. İsmin adlıq halında olan sözlərlə və söz birləşmələri ilə ifadə olunur. Məsələn, uşaq dəs hazırlayır. Kim? Uşaq. Uşaq burada e, mübtədadır, ismin adlı halındadır. Bulaq suyu sərin olur. Nə sərin olur? Bulaq suyu Blax suyu söz birləşməsidir və cümlədə mübtədar rolundadır. Mübtəda daha çox isimlə və əvəzliklə ifadə olunur. Məsələn, Anar liseydə oxuyur. Kim? Anar. Anar burada isimdir. Adlı haldadır. O dərs alıcısıdır. Kim? O. O burada şəxs əvəzliyidir, 3-cü şəxsin təkidir. Mübtədada söz birləşmələri və mürəkkəb sözlərlə də ifadə olunur. Mürəkkəb e, mübtədada söz birləşmələri və mürəkkəb sözlərlə ifadə olunur. Məsələn, el gücü böyük qüvvədir. Nə böyük qüvvədir? El gücü. Söz birləşməsidir. Mirzə Ələkbər Sabir e, satira şairidir. Satira ustasıdır. Kim? Mirzə Ələkbər Sabir. Gördüyünüz kimi Əmiz e, ələk vəsabi üç sözdən ibarət mübtədadır. Mübtəda, demək burdan göründüyü kimi, mübtəda quruluşca sadə və mürəccəb olur. Nəticə hissələri mübtədadə nəticə hissələri ilə ifadə olunduqda, yəni isimlə, əvəzliklə ifadə olunduqda sadə mübtəda, sadə mübtəda olur. E, Mübtədada söz birləşmələri və mürəkkəb sözlərlə ifadə olunduqda isə mürəccəb mübtəda olur. Bir də deyirəm, mübtəda e, mübtəda is nitik hissələri ilə, yəni isimlə, əvəzliklə ifadə olunduqda sadə mübtəda olur. Bax gördüyünüz kimi, yuxarıda gördüyünüz kimi Amar liseydə oxuyur. O dərs alatsıdır. Bax buda sadə mübtədalardır. Amma bu bürcümlə "ər gücü" böyük qüvvədir, "el gücü" söz birləşməsidir. Mirzə Ələkbər Sabir satira ustasıdır. Mirzə Ələkbər Sabir. Bax burda isə mübtəda mürəccəb mübtəda adlanır. Soram. Mübtəda mübtəda cəm və mənsubiyyət şəkilçisi şəkilçisi qəbul edir. Mübtəda cə, da, əbəttə da cəm və məsbeşəkçisi qəbul edə bilər. Məsələn, uşaqlar məktəbə gedirlər. Gördünüz ki, burada mübtəda cəm şəkilçisi qəbul ediblar. Kitablarımız çantadadır. Burada mübtəda həm cəm şəkilçisi, həm də məsub məsubiyyət şəkilçisi qəbul edib. Sura. Mübtəda cümlədə xəbərlə bağlı olur. İndi biz xəbər haqqında keçəcəyik. Xəbər. Cümlədə baş üzüvlərdən biri də xəbərdir. Xəbər cümlədə haqqında danışılan e, hərəkətini, halını, əlamətini bildirən baş üzüvdür. Deməli, cümlədə, e, cümlədə haqqında danışılanın hərəkətini, halını, əlamətini bildirən baş üzüvdür. Xəbər nə edir, nə etdi, nə edəcək, nə oldu, nə olur, nə olacaq, kimdir, nədir, haradadır, necədir və s. suallara cavab verir. Məsələn, Rəsul dəs Ə, Rəsul əlaçı şagirddir. Kimdir? Şagirddir. Gəmi sahilə yaxınlaşdı. Nə etdi? yaxınlaşdı. Gördünüz ki, burada şagirddir və yaxınlaşdı, xəbərdir. Xəbər daha çox feillə ifadə olunur. Xəbər daha çox feillə ifadə olunur. Məsələn, çörpə yatır. Nə edir? Yatır. Qapı açıldı. N nə nə etdi? Açıldı. Zəng çalınacaq. Nə olacaq? Çalınacaq. Xəbər quruluşuna görə iki cür mübtəda kimi, o da iki cür olur. Xəbər də quruluşuna görə iki cür olur. Sadə xəbər, mürəkkəb xəbər. Xəbər nitik hissələri ilə ifadə olunduqda sadə xəbər. Söz birləşmələri və mürəkkəb adlarla ifadə olunduqda isə mürəkkəb xəbər ə, ə, olur. Yəni eyni ilə mütləqdə olduğu kimi xəbər də nitik hissələri ilə ifadə olunduqda sadə xəbər olur. Söz birləşmələri və mürəkkəb adlarla ifadə olunduqda isə mürəkkəb xəbər olur. Məsələn, mən sabah kəndə getməliyəm. Nə etməliyəm? Getməliyəm. Bu sadə xəbərdir. Fellə ifadə olunub. Müəllimin borcu şagirdləri düzgün tərbiyə etməkdir. Müəllimin borcu nədir? Şagirdləri düzgün tərbiyə etmək. Və burada şagirdlər düzgün tərbiyə etmək xəbərdir və mürəkkəb xəbərdir. Gördüyünüz kimi mürəkkəb xəbərdir. Və yaxud deyə bilərəm, e, mənim ən çox sevdiyim şair Rəsul Rızadır. İndi Rəsul Rızadır. Mürəccəb xəbərdir. Yadda saxla, biz bu qaydaları yaxın keçmişdə, e, mən yaxın zamanlarda məktəbdə öyrənmişdik. Bir də yadda saxlamağın ötəri, bunu mən burada yazıram. Deməli xəbər mübtədə ilə kəmiyyətə və e, mənsubiyyətə görə uzlaşır. Yəni şəxsə görə uzlaşır, bir də kəmiyyətə görə Mübtədə insanı bildirirsə, cəmdədirsə, xəbər mütləq cəmdə olmalıdır. Mübtədə insanı bildirirsə, cəmdədirsə, xəbər mütləq cəmdə olur. Məsələn, uşaqlar dincəlirlər. Uşaqlar mübtədə mübtədə də e, cəm şəkilçisi qəbul edib, xəbərdə. Mübtədə heyvan və quşları bildirirsə, cəmdədirsə, xəbər həm cəmdə ola bilər, həm də təkdə ola bilər. Məsələn, quzular mələşir, quzular mələşirlər. Yəni həm tək, həm cəm də ola bilər xəbər. 3-cü qayda. Mübtəda cansız əşyaları və bitkiləri mübtəda cansız əşyaları və e, bitkiləri bildirirsə, cəmdədirsə, xəbər e, mütləq təkdə olmalıdır yə deyirəm mübtəda da cansız əşyaları və bitkiləri bildirirsə, cəmədədirsə, xəbər mütləq təkdə olmalıdır. Məsələn, işıqlar söndü, maşınlar dayandı, ağaclar çiçək açdı. Mübtəda cümlələri sintaksis təhlil edən zaman mübtədanın altından 1, xəbərin altından 2 düz xətt çəkirik. Dərsimiz bu qədər, sağ olun.